Orta məktəbdən fərqlənən şəhid baş leytinan Teymur Məcidzadə ali məktəbi bitirəndən sonra həyat yolunu tərbidən Azərbaycan ordusunun zabiti olaraq davam etdirdi. Onu bu müqəddəs yolu seçməyə təşviq edən vətən sevgisi ilə yanaşı, düşmənin torpaqlarımıza təcavüz etməsi, doğma yurd yuvasından didərgin düşməsi, Qarabağ torpağında erməni vandalizminin törətdiyi qətliamlar, 30 il həsrətində olduğumuz düşmən tapdağında olan torpaqlarımızın bir gün azad edilməsi idi. Füzuli rayonunda doğulan, Xətai rayonunda uşaq bağçasının yaşayışa yararsız olan bir tikilidən məcburi köçkün həyatı yaşayan, ali təhsilli iqtisadçı olan, həyat yolunu zabit olaraq hərbiyə bağlayan qəhrəman şəhidimiz Teymur Məcidzadə, döyüş yolunu Cəbrayıldan başlayıb, bir neçə rayonumuzun işğaldan azad edilməsində iştirak edib, mədəniyyət paytaxtımız Şuşada bitirməklə şəhidlik zirvəsinə ucalıb, Abşeron rayonunun Qobu qəsəbə 3 nömrəli tam orta məktəbin 1D sinifi şəhidimiz Teymur Məcidzadənin adını daşıyır. 8 oktyabr 2021-ci il tarixdə də məhz bu sinifdə təhsil alan məktəblilər qəhrəman şəhidimizin doğum gününü qeyd etdilər. Balaca vətənpərvər məktəblilər sinif müəlliminin müşayiəti ilə şəhidimizin doğum gününə həsr etdikləri şeir parçalarını belə təqdim etdilər. İzin ver gözünün yaşını silib, bir daha ağlama şəhid anası. Dök bayanakla göz yaşlarını, gözünü dağlama şəhid anası. Kanımız torpeyik yurtfəkən, tarih olmaz deyil. Ruhumuz önə baş əyirsiniz, ürün hər birimiz polat mübariz. Qarabağ şimdi deyir yalı, bir də bu torba dərməz həyat. Düşməni dediniz olmadı. Fars aldı diyeti kalmadı. Daim yasal savaş günde askerlerle senden durur. Yalnız efendim şeye döndü, seni alkıştın elden durur. Tüm devletler olur ama, şartlar toprağı yıkar. Bunlar devletlik kalır, şartlar kalplarından durur. Şartlar masumdur, nurdu sinetli. Susma, vicdanı coşan yeyrətdir. Ax şəhidlərin yeri cənnətdir. Ana yas saxlama şəhid anası. Dillət, deyilət, dolun gedir. Demədik Şuşada memurluq edir. Sonunda başında yığırıq edir. Qarabağ bizimdir, bizim olacaq. Mənim qısa odamı torpaqla alır. Qoy köpəyimi masir əmkli bayrağım. Oğlumu qızıma tanrı qoymağım. Candan əziz olan vətən üçün olur. Vətənin yolunda can qurban olur. Şehidliyi həyat daha şərəfli yolda. Qanla tarixlarını sanlı ordumuz cümbədün qadir atay öldürür. Ermənilərin əhdolun dedin, mərd oldun. Qarabağ bizim dedin, bu olacaq. Vətənpərvər ruhda böyüyən Azərbaycan gəncliyi vətən savaşında qəhrəmanlıq nümayiş etdirən şəhidlərimizin, qazilərimizin, əsgər və zabitlərimizin, müzəffər ordumuzun ali baş komandanının şücaətlərindən də parçalar səsləndirdilər. Mərdlik və qəhrəmanlıq simvolu olan müqəddəs şəhidlərimizin ruhu qarşısında baş əyirik, onları böyüdən valideynlərinin əllərindən öpürük. Allahdan cəmi şəhidlərimizə rəhmət, valideynlərinə və yaxınlarına səbr diləyirik. Qəlbimizdə əbədi yaşayacaq müqəddəs şəhidlərimiz bu. Uca məqamınız mübarək olsun. Qarabağ Azərbaycandır.